Mən əqidəm etibarilə Elçi Bəyçiyəm, Klassik Xalq Cəbhəsi Partiyasının üzvüyəm. Sədrim Mir Mahmud Ağadır. Klassik Xalq Cəbhəsi Partiyasının nizam və məramına əməl eləyənəm adamam. Hal-hazırda Ağdaşda təkrar seçkilər keçirilir. Seçkilərdə Ümid Partiyasının sədri İqbal Ağazadə mübarizə aparır. Mən demokratik düşərgənin nümayəndəsi olaraq istəyirəm ki, İqbal Ağazadə qalib gəlsin və bütün gücümlə onun bu seçkilərdə qələbəsinə çalışıram. Klassik Xalq Cəbhəsi Partiyasının Ağdaşda olan bütün üzvləri və tərəfdarlar da İqbal Ağazadənin tərəfindədirlər. Onlar onun təbliğatını aparırlar və ümid edirəm ki, İqbal Ağazadə bu seçkilərdə qalib gələcək. Hakimiyyətin mahiyyətində bir zorakılıq var, bir qorxu var. İllər keçsə də, nə qədər multikulturalizmlə danışılsa da, nə qədər demokratiyadan danışılsa da, zorakılıq aydın surətdə özünü göstərir. Bütün Avropada qəbul olunmuş seçki təbliğatına açıq şəkildə mani olmağa çalışırlar. Öyrədilmiş adamları gətirirlər, şəkilləri cırırlar. Müəyyən üsullarla istəyirlər ki, bu seçkilərdə İqbal Ağazadənin qələbəsinə mani olsunlar. Ancaq mən ümid edirəm ki, seçki çox güclü nəzarət altında keçəcək və hakimiyyətin zorakılığından doymuş insanlar hakimiyyətin nümayəndəsinə səs verməyəcələr. Çünki böyük bir dövrü hakimiyyətdə olan adamlar xalq üçün heç bir iş görməyiblər. Bundan sonra da görmə ümidi yoxdur. Hakimiyyət ancaq var dövlət toplamaq, ancaq insanların əlindəkini əlindən almaqla məşğuldur. Belə mahiyyəti olan hakimiyyətin xalq tərəfindən dəstəklənməyi, Ağdaş əhalisi tərəfindən səs alması qeyri-mümkündür.